Hər birinizi salamlayıram və bugün sizə mən danışmaq istəyirəm o barədə ki, artıq 2023-cü ilin sonuna yaxınlaşırıq və mən istəyirəm ki, bu ilə yekun vuraraq bu il ən çox rast gəlinən silik cinsiyyət sisteminin infeksiyaları hansılardır və birinci yerdə kim dayanmışdır və sonuncu yerdə hansı xəstəliklər dayanmışdır. Bu barədə sizə məlumat vermək istəyirəm və statistikaya əsasən mən deyə bilərəm ki, 2023-cü ildə silik cinsiyyət sisteminin infeksiyaları çox aktiv olmuşdur. Əvvəlki illərlə müqayisədə 2023-cü ildə biz kəskin şəkildə qonoreyanın, yəni ki, el arasında buna süzənək deyilir və triper adı ilə də məşhurdur. Bu xəstəliyin birinci yerdə dayanmasını biz görürük. Qonoreya həm özünün kliniki gedişatı, həm də yayılmasına görə çox aktivlik təşkil edir. Yəni ki, qonoreya yoluxduqdan sonra artıq birinci 3 gün ərzində, bəzi halda isə 1 həftə ərzində həmin xəstələrdə silik cinsiyyət sistemindən kəskin irinli ifrazatın gəlməsi və sidiyə çox ağrılı çıxma, göynəmə, yandırma kimi kliniki əlamətlər də bu xəstələrdə özünü büruzə verir və birinci yerdə bayaq dediyim kimi həmin bu qonoreya triper, yəni ki, süzənək dayanır. İkinci yerdə isə bu infeksiyaların içərisində xlamidiya üstünlük təşkil edir. Xlamidiya çox qorxulu bir infeksiyadır. Onun qorxuluğu ondan ibarətdir ki, bu silik cinsiyyət sistemini zədələyir və eyni zamanda reproduktiv sistemi, yəni ki, cinsiyyət sisteminə təsir edərək xayalarda spermatogenez prosesinə də birbaşa təsir edir. Yəni xlamidiya yoluxduqdan bir müddət sonra əgər bu pasiyent 2-3 ay ərzində müalicəsini almırsa, onda spermatogenez prosesinin pozulması, spermatozoidlərin aktivliyinin kəskin şəkildə aşağı düşməsinin bir şahidi oluruq. Eyni zamanda onlarda xaya artımında orxid epididimit kimi ciddi xəstəliklərdə biz müşahidə edirik. Xlamidiyada isə onun yayılma prosesi ilk növbədə 1 həftə 7-21 gün arasında baş verir və bu dövrdə xəstələrdə ilk növbədə silik kanalından müəyyən bir ifrazatın gəlməsi, bu ifrazat ağ da ola bilər, bulanıq da ola bilər və silik kanalında diskomfort, göynəmə, yandırma, qaşınma kimi hisslərlə özünü büruzə verir. Növbəti yerdə, üçüncü yerdə trixomoniaz infeksiya dayanır. Trixomoniaz infeksiyası da çox təhlükəli bir infeksiyadır. Bu da zöhrəvi xəstəliklər içərisində öz layiqli yerini tutur. Yəni ki, həm kişidən qadına, həm qadından kişiyə ötürülməsində aktivlik təşkil edir və onun xüsusi simptomatikası vardır ki, məhz trixomoniazda sidik kanalında köpüklü bir ifrazatın gəlməsi, yəni ki, bu ağımtıl olur və selik formasında olur və bu xəstələrdə artıq birinci həftə 7-14 gündə trixomoniazın ilkin klinik simptomlarını biz müşahidə edirik və trixomoniaz da vaxtında müraciət edilmədikdə sidik cinsiyyət sistemində güclü ciddi fəsadlar yaradır və hətta bayaq dediyim kimi xlamidiya kimi reproduktiv sistem öz təsirini göstərir. Növbəti yerlərdə isə mikoplazma, ureaplazma kimi infeksiyalar dayanır. Onlarda da silik cinsiyyət sistemində diskomfort, narahatçılıq müşahidə olunur. Baxmayaraq ki, digər infeksiyalara nisbətən o narahatçılıqlar nisbətən yumşaq müşahidə olunur. Növbəti yerdə isə 5-ci yerdə biz sifilizi göstərə bilərik ki, məhz 2023-cü ildə biz sifilizin kəskin artımını müşahidə edirik. Ümumiyyətlə isə demək istəyirəm ki, hər 10 ildən bir biz sifilizin kəskin artması ilə rastlaşırıq. Bu növbəti bu 2023-cü ilə təsadüf edir. Bu da onunla əlaqədardır ki, bizim insanlar qoruyucusuz və diqqətsiz cinsi əlaqələrlə məşğul olurlar. Onlar tanımadığı şəxslərlə cinsi münasibətdə olurlar. İstər xarici ölkələrdə, istərsə də Azərbaycanda olan bu seksual aktivlik sonda sifilis kimi ciddi bir infeksiyanın da aktivləşməsinə gətirib çıxarmışdır. Sifilis qanla keçən infeksiyalar qrupuna aid olsa da, silik cinsiyyət yolu ilə yoluxma baş verir və bu pasiyentlərdə ilk növbədə silik cinsiyyət sistemində penisin başında və cinsi orqanın toxunan hissəsində müəyyən bir yaranın əmələ gəlməsi, sonra bu yaranın itməsi, daha sonra isə dəri və selikli qışalarda səpkilərlə müşahidə oluna bilər və bu infeksiya bəzi hallarda isə təsadüfi müayinələr zamanı aşkar olunur. Və buna görə diqqətli olmaq lazımdır və bu infeksiyaların hər biri insan həyatı üçün təhlükəlidir, onun gələcəyi üçün təhlükəlidir. Bu nöqtəyi nəzərdən əgər silik cinsiyyət sistemində hər hansı bir narahatçılıq varsa, bunun vaxtında qarşısını almaq lazımdır ki, sonra ciddi problemlərlə üzləşməyəsiniz. Sonda sizə təşəkkür edirəm ki, bizim kanalı izləyirsiniz və arzu edirəm ki, heç vaxt xəstələnməyəsiniz, heç bir cinsi infeksiyalara yoluxmayasınız və bu sahədə hər hansı bir sual, hər hansı bir problem ortaya çıxdıqda dərhal onun həlli ilə məşğul olasınız. Sağ olun, salamat qalın, bizim videoları bəyənməyi və bizim kanala abunə olmağı sizdən xahiş edirəm. Sağ olun.